Değerli izleyiciler, yeniden Gallandiya'dayıq. Baxın, bax, bu avtosalon demərəm, zavod deyərəm, bu zavod. Zavodla birbaşa, zavodun qarajıdır. Biz buradan aldığımız avtomobili götürməyə gəlmişik. Bizim değerli izleyicilerimiz, baxın, bizim müştərimiz, değerli izleyicimiz olubdur. İndi isə bax, ona aldığımız avtomobili bugün nömrəliyib götürürük. Mercedes Actros'dur. Bu şirkətdən kimə maşın lazım olsa buyurub baxa bilər. Biz onu alıb onun için təşkil edə bilərik. Mən ümumi göstəriş edirəm sizə, ümumi göstəriş. Siz baxın, lazım olan avtomobil o biri hissəsində çəkəcəm, baxarsınız. Bizim müştərilərimizdən kim nə istəsə onlara bundan yönləşdirib, alıb, yeri yola salıb gətirə bilərik. Baxın, bax, bu qarajın, zavodun qarajıdır. Bunların xidməti haqqında sizə məlumat vermişdim. Bu da mexanikdir, bizə qoşublar, bizə maşını təhvil verir. İndi müəyyən hissələrini dəyişəcəyik. Təkərin, zadın, yağın. Razi Əmoğlu da bizim müştərimizdir. Ona dünənki videoda görmüşsünüz. Sprint elə almışıq. Amma bizlə bərabər bugün bura səyahət edib. Razi, Hollandiya hoş gəlmisən. Sağ ol, sağ ol. Necədir, bəyənirsən buraları? Allah, çox gözəldir Hollandiyada. Allah, çox sağ ol ki, biz gətirsən, bu gözəl yerləri gəzdirsən. Dəyərli izləyicilərimiz, xatırladım ki, Razi əmoğludur, ancaq elə neçə ildir bizim müştərimiz olub. İkinci avtomobildir, bizdən özü dediyi kimi alır, bizim vasitəmizlə bizdən deyəndə gəlib. İkisində də özünü gətirmişik Almaniyaya. Bugün Hollandiyada qismət oldu, gəzmək üçün səyahət elədi. Siz də baxın, bizim izləyicilərimizə nə tövsiyə edərdin, Razi? Valla, hamısı əmoğlu gəlsinlər, bu gözəl şəhəri gəlsinlər, ürəklər istəyən maşından alıb, inşallah sağ-salamat vətənə qayıtsınlar. İnşallah, inşallah. Həm yaxşı maşın alsınlar, həm də gəlsinlər. Bəli, bəli, bəli. Dostlar, bir daha AutoAmerika az saytının izləyicilərinə bu videonu çəkirəm. Baxsınlar, istədikləri maşını ola bilsin ki, bəyəndikləri texnika sifariş verə bilərlər bizə. Biz də alıb onlar üçün təşkil edə bilərik. Bizim əlaqə vasitələrimiz AutoAmerika saytında var. Kim istəsə oradan bizə müraciət eləmək üçün, əlaqə saxlamaq üçün müraciət edə bilər. Buyurun, bu da bizim aldığımız avtomobildir, Ədalət bəy üçün görmüşsünüz. Ədalət bəy köhnə videomuzda onun üçün almışıq. Ədalət, maşınıma baxdın, bəyəndin? Bəli, bəyəndim. Sən təkrar gəlmişsən də bura, almışdıq, indi arxaya görə qalmışdı. İndi də xoş gəlmişsən Hollandiyaya. Necədir, maşınını dəyib eləməyiblər? Yox, yox, hər şey sağlamdır, yerindədir. Əla, əla. Bizə qalır bir dənə bunun yağın filtrin, təkər, bir dənə təkərin dəyişmək və sonra yolculuğa, sabah Ədalət yola çıxacaq inşallah. Sənə uğurlar arzuluyuruq, sağ-salamat gedəsən. İnşallah bu maşınla səndən Bakıda gəlib bir müsahibə götürəcəm. İnşallah, inşallah. Sağ-salamat gedəsən. Sağ ol, Allah razı olsun, minnətdaram. AutoAmerika şirkətinə, izləyicilərinə, tamaşaçılarına, müştərilərinə nə tövsiyə edərdin, nə məsləhət görərdin? Bizimlə işləmək olar mı? Məsləhət görürəm ki, yaxşı sizə müraciət eləsinlər, gəlsinlər, belə gözəl yerlərdən maşın alsınlar, yaxşı maşın, salamat maşın, servizdən alsınlar. Siz köməkli ediyəsiniz onlara. Bəli, bəli. Biz əlimizdən gələn ediyərik. Çox sağ ol. Təşəkkür. Allah sənə də bununla çox-çox xeyir versin. Ruzulu olsun. Dostlar,
Bu gördüğünüz garaj zavodun büyük garajıdır, büyük firmadır. Bas World firmasıdır. Gollandiya'da bundan büyük avtomobil garajı mən inanmıram olsun. Siz de bakın. Bakın. İndi mən o biri sizden de çekeyim. Mədar etməyin maşını bax budur. Çok güzel. İndi keçirim o bir hissedən də bir çəkiliş edeyim.